Gece saatlerinde Lənkəran rayonunda ölüm nöqtələrindən yol qəzası baş verib. Hadisə rayonun Kərcalan kəndi ərazisində qeydə alınıb. Lənkəran şəhər sakini 37 yaşlı Vüsal Babayevin idarə etdiyi avtomobil idarə etmədən çıxaraq əvvəlcə yol kənarındakı rabitə dirəyinə çırpılıb, sonra isə kanala düşüb. Asabakom xəbər verir ki, nəticədə avtomobildə olan Vüsal Babayev və oğlu xəsarət alıblar. Onlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Amma Vüsal Babayev xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, Vüsal Babayev Lənkəran şəhər rayon polis şöbəsinin dövlət yol polis bölməsinin keçmiş inspektoru olub. Xaçmazda da polis əməkdaşı qəzada ölüb. Daxil İşlər Naziri Mətbuat Xidmətinin yaydığı məlumata görə, Nabran kəndi ərazisində Xudat polis bölməsinin əməkdaşı polis serjantı Elvin Mürsəzadənin idarə etdiyi avtomobil yol kənarındakı ağaca çırpılıb. Qəza xidmət vaxtı baş verməyib. Nəticədə Elvin Mürsəzadə hadisə yerində keçirilib. Faktla bağlı araşdırma aparılır. Allah rəhmət eləsin.